Cəlalli məktəbinin yaxınlığında 18 sot torpağı olan həyətyanı ixtisasa çıxarılır. Gördüyünüz kimi kubik zaboru alınmışdır. Qazın işığın say ağacları qoyulmuşdur. Yol tarafa yeterince uzunluğu var. Sol tarafta ayak yolu kubik taşla tikilmiştir. Evde halihazırda yaşayış yoktu. Eve kubik taşla calak vurulmuştur. Komşular ile şifir ile hasar alınmıştır. Onsakki sot torpaq arası var. Evin barları sağlamdı, yani evde heç bir sotdağı yoxdur, belə deyək. 6 plakın yer səviyyəsindən hündürdə yerləşir. İki otaqdan ibarətdir. Geniş otaqlarda hal-hazırda evdə yaşayış yoxdur. Açıq balkonu var. Qeyd etdiyim kimi evdə artırım var. Kubik daş ilə evə calaq vurulmuşdur. Gərəkli məktəbinin yaxınlığında yerləşir. Kupçu alırdı, birbaşa notarial qaydada aldı sat edərək gördüyümüz evi elde edə bilərsiniz. Bu ofisimiz Heydər Aliyev prospektində yerləşir. İki mərtəbəli binanın birinci mərtəbəsidir. Heydər Aliyev prospekti 61 nömrəli binadır. ildir bu işlə fəaliyyət göstərirəm rəsmi qaydada. Kirayə müqavilələri, beh müqavilələri, yəni peçatlı ştamplı, peçatımız, ştamplımız, nəzarət kitabçamız, hər bir sənəd rəsmiləşdirilir. Əmlakınızın saçında gecikmələr varsa, bu ofisə müraciət edə bilərsiniz, gördüyünüz ofisə. Hər bir gördüyüm işin cavabdehliyinə özüm cavabdehəm. Satışa qoyulan hər hansı bir əmlak bazar qiymətlərinə uyğun gələrsə, tez bir zamanda əmlakımızı bizim vasitəmizlə sata bilərsiniz.